Mədə qoruyucularının reseptsiz verilməsi qadağan olunmalıdır. Bu fikri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi radioterapiya verilişində qonaq olan Baku City Hospitalın gastroenteroloqu Türkan Aliyarova deyib. Çox istəyərdim ki, yəni dövlət qurumları buna bir əl qoysunlar və mədə qoruyucularının reseptsiz verilməsi qadağan olunsun. Yəni çünki bəzən olur ki, biz bilirik ki, mədə xorası iki cür olur. Bəd xəstəlik xoralar var, xoş xəstəlik xoralar var. Xoş xəstəlik xoralar tam şəkildə müalicə olunur. Doğru düzgün müalicə və pəhrizlə yanaşı. Amma bəd xəstəlik xoralar var olacaq xərçəng xəstəliyinin yaratdığı xoradır. Yəni onu, yəni dərmanlarla müalicə eləmək qeyri mümkündür. Bu artıq onkoloqların işidir və onkoloq-cərrahların işidir. Xəstə o dediyimiz mədə qoruyuculardan qəbul eləyir. O yanma, göynəmə, yəni zaten xərçəng xəstəliyinin yaratdığı xoranın da ilkin simptomları digər o peptidik xoraların, yəni Helicobacter pylori-dir və yaxud da ki, mədə turşuluğunun, mədə fermentlərinin səbəb olduğu xoralarla ilkin başlarda eyni simptom verir. Və xəstə gedir, mədə qoruyucu alır, istifadə eləyir və müəyyən qədər əlamətlərdə yüngülləşmə olur. Aha, tamam, mən rahatlaşdım, sakitləşdim. Yəni gedir həyatına davam edir. Axı o proses orada qalır. Yəni erkən mərhələdə aşkarlanan mədə xərçəngi çox rahat şəkildə müalicə olunur, qarşısı alınır, xəstə həkimin kontrolündə qalırsa, mənim illərdir erkən mərhələdə aşkarlayıb vaxtında üstünə düşdüyüm və illərdir çox rahat şəkildə həyatına davam edən pasientlərim var. Amma o mədə qoruculardan dolayı xəstədən müəyyən qədər rahatlama olduğuna görə xəstə sürəkli ertəliyir, ertəliyir və artıq son stadiyalarda, son mərhələlərdə bizə müraciət edir ki, maalesef bizim digər orqanlara, uzaq orqanlara artıq bir metastaz olur, yayılması olur. Buna nə mənim, nə onkoloqlar, nə cərrahların təəssüfü olsun ki, eləyə biləcəyi bir şey yoxdur. Ona görə də mən dəfələrlə qeyd etmişəm, yəni aidiyyatı qurumların buna bir əl qoysa çox yaxşı olar. Gastroenteroloq Türkan Aliyarovanın mədənin sağlamlığı ilə bağlı doğru qidalanmanın şərtlərinə aid dəyərli məsləhətlərini izləmək üçün Medical Media Live YouTube kanalından verilişin tamamını izləyə bilərsiniz.